Verdi ve inansı kombinasyon roller düştü. Sebat altına yeniden çıktı. Boyalı sahada götürür. Ekber ve Medov'un üzerinden. Kristen. Temiz oynamışlar. Burada foul yok idi. İndi. Növbəti Kristen roller şovsunu izledik. Elat. Kalan özü drive edir içeriye. Yaxşı gördü Kristen rolleri. Uzaq məsafədən üç qalıq atış. Dəqiqdir Kristen Rohler. Hələ keçilə bildi. Rohler. Dəqiqdir Rohler. Rohler. Belə prinsipal dəqiqələrdə onlar fərqlənirlər. Onlar qalib ayrıla bilirlər. Kristen Rohler. Ardıcıl üçün. Cəbrail imkan vermir ama Kristen Rohler ötürüm edə bildi. Kristen Rohler ise burada karşısı alın. Sabah Neftçi karşılaşmasında hesap beraberdi. Levan Galadze özü burada ikili blok geldi ama qayda pozulmayıb. Kristen Rohler, Westbrook, Kamran Məmmədov, iki xal sabah komandası. Dərhal Levan Galadze'ni yanına çağırdı, topuna ötdü. Əla blok geldi Kristen Rohler'den. İki uca boy nəhəng olacak. Damon, Kristen Rohler blok oynadı. Kalen Crane. Kıyın! Sağ elli dankla yatta kaldı. Tyson topu yere vurdu. Blok rollerden. Hücum kimde? Top kimde kalacak? Sabah komandasında kaldı. Fuad Niftəliyev. Fuad. Ötürməsi içeriye doğru. Ve burada Kristen Roller. Elçad var onun karşısında. Perdelemeye çağırdı rolleri. Belay. İkili oyun mükemmel sadece. Burada da üçlüyü səbətdən keçirdi. Sağ dibdən. Kilo oyna ələ alınır və Kristen Rohler. Topu səbət. Tam şəkildə mübarizə aparıb. Hər iki basketbolçu. Ejey Pati. Fuad Niftəliyev. Müdafiədə bütün nöqtələri bağlamışdı. Zirvə astara kalan. Roller içəridə ötürmək gözlüyür. Kristen Rohler, Kanadalı basketbolçu. Zoe Tyson'dan sıyrılır. Fiziki cəhətdən. Jason Taksin, Jason Taksin orta məsafə atışı. Reboundu kim aldı? Mübarizə aparırdı Kristen Rohler. Və qaydı. Odun Osaka ilə oynadı. Osaka, Kristen Rohler əla ötürmə. Rohler burada topu səbətdən keçirir. Deniz Alfonso Jones özü ötürməsi də Raymond Müllerə blok gəldi. Onu qarşılayır bu zonada. İçəri daxil olmasına imkan vermədi. Özü daxil oldu və blok gəlir. Kristen Rohler'dən. İndi isolation oynayacaq. Qarşıda Rüstəm Əliyev var. Rüstəm Əliyev çox lənc qalmışdı onun qarşısında lakin. Perkins ötürdü. Jeffrey Perkins gözəl ötürmə. Andrey Kondratyev blok qoydu burada. Kristen Rohler mükemmel oynuyor. Kristen Rohler. Bir de kaldı. Rohler'den bu ne dunk idi böyle. Ece Fadi. Kamran Məmmədov. Fadi Feli. Basketbol. Ve bu müddette artık iki personal foul var. Jalen Gettin'in. Kristen Rohler ne edecek? Jordan'la birebir de fikir verin. İtaliya basketbolçunu getirip çıkarır.